Bugün 25 aprel tarixində jurnalist Gülyetər Mahmudova və Sosial Hüquqlar Mərkəzinin əməkdaşı Qədir Qədirli Bakı Şəhər Baş Polis İdarəsində dindirilib. Toplum TV-nin ofisinə basqın zamanı Gülyetər Mahmudovanın da telefonu alınıb. Ona Bakı Şəhər Baş Polis İdarəsinə çağırılma səbəbi olaraq telefonunun geri veriləcəyi göstərilib. Lakin onun telefonu geri verilməyib, əvəzində dindirilib. Vəkili Akif Əliyevin sözlərinə görə ondan şifrələnmiş WhatsApp mesajlarının açılması da istənilib. Xanımla müqavilə bağladı. Şahidin yanında, yəni şahidin nümayəndəsi kimi yanına çıxdım, yəni istintaqda saat alınan zamanı müşahidə edir. Gülyetər Mahmudova ilə bağlı, yəni ki, bu axırıncı TV ilə bağlı olan məsələlərdir. Sadəcə bizdən indi orada intizam götürüldü, Gülyetər xanımda mən də imzaladım intizamı. İstintaq sirrinin yayılmamasının bağlı, ona görə ətraflı məlumat verə bilmirəm. Sadəcə deyə bilərəm, 3 saatdan yuxarı dindirilmə getdi. Yəni, heç bir təzyiq, heç bir təsir olmadı. Gülyetər xanıma suallar verilirdi, Gülyetər xanımda suallar cavablandı. Telefonda, məsəl üçün, müəyyən məlumatlar çıxmış olsa, bəzi təkrarən çağırıla bilər. Mən düzənlədim, telefon parolunu aldılar ki, baxsınlar, baxış gecəsinlər. Telefon parolu zaten var idi bunlarda, o girişi də, girişi bunlarda hiç məhdədir. Sadəcə WhatsApp-ın parolunu aldılar, WhatsApp yazışmalarını baxacaqlar. Telefonun götürülməsi ilə bağlı, qaldı ki, şəxsi məlumatlar deyirsiniz, məsəl üçün o səs yazmalarını, telefon danışıqlarını izləmək və yaxud digər poçt yazışmalarını izləmək və s. O düzdür, hə, məhkəmənin qərarı ilə aparılır. Amma burada bu telefonun içində olan məlumatlardır. Mən rəqəyə ki, bunları açıb baxada bilərdim. Deməli, ayın 23-ü zəng vurdular və telefonun üçün gəlməyimi dedilər. Bəzi vəkillə filan əlaqəli, yəni mənə əlaqəli məsələlərə görə 25-inə keçirdik. Tarixi saat 10:45-də başladı. Hardasa 3-ə qalmışdı filan, belə bitdi. Belə ümumi suallar verildi, sintaksir olduğu üçün detalları deyə bilməyəcəm, amma ümumi olaraq yenə suallar verildi, bəzi suallar. Suallar yarandığı üçün dedilər ki, yəni telefonu hələ ki vermədilər. Martın 6-sından elə Toplum TV-nin ofisinə götürüb bağlandı. Nə fiziki, nə psixoloji, heç bir uzun davam elədi, biraz suallar. Sosial Hüquqlar Mərkəzinin əməkdaşı Qədir Qədirli isə abzas işi ilə bağlı dindirilib. Çağırılmışdı, bu ilə bağlı məlumat verilmişdi. Abzas media işi ilə bağlı çağırıldım dedilər. Ümumi abzasla bağlı suallar ilə cavab verdim. Belə çox da hamı kimi istintaq seridir, çox da danışa bilmirəm. Hər halda istintaqla bağlı əlbəttə ki, səsələ çağıra bilərlər.